Salam uşaqlar, bugün biz sizinlə Dövlət İmtahan Mərkəzinin hazırladığı 6-cı sinif Azərbaycan dili test tapşırığını edəcək. Bugünkü bölümümüz 2, variantımız mətnlə iş 2. Gəlin mətni oxuyaq. Şumerlər raziyyata say sistemini tətbiq edirlər. Dövrümüzdə istifadə edilən 10 sayı əsasında qurulmuş raziyyə sistem əvəzinə 60 sayı əsasında qurulmuş riyazi sistemindən istifadə edirlər. 60 sayı hələ də bəzi hesablamalarda mühüm yer tutur. 1 saatin 60 dəqiqədə, 1 dəqiqənin 60 saniyədən ibarət olması və ya dairədə 360 dərəcə olması kimi. Ona görə də həndəsə və cəbrin ilk formullarını tərtib edən şümerlərin riyazi bilgilərinin müasir riyazinin əsası hesab edilir. Digərimizə soxuyaq. Bundan əlavə şümerlər astronomiya sahəsində yüksək səviyyəyə çatmış, ay, il və günlərin sayını dövrümüzdə ki, hesablamışdır. Demək olar ki, eyni hesablamışlar. 12 aydan ibarət şümer təqvimində qədim Misirlərin, Yunanların və bəzi Sami mənşəli xalqlar da istifadə ediblər. Bu təqvimdə 1 il qış və ya yay olmaqla fəsildən ibarət idi. Keçən indi o birisi abzası oxuyalım. O biraz abzası deyilir. Şümerlər kosmosu da təqdiq edirlər. 74 günəş və ay tutulmasından əvvəlcədən müəyyən etdiyindən müxtəlif mənbələrdə görünür. Şümerlərin digər astronomik kəşfi də bir çox bürcü xəritəsini hazırlamalarıdır. Günəş və ayla yanaşı, Merkuri, Venera, Mars, Jupiter, Saturn da hərəkətləri müşahidə edib qeyd etmişlər. Bundan 505 min il əvvəl şümerlərin kosmosla bağlı elmi hesablamaları bugün kosmik peyçlərdən göndərilən görüntülərlə təsdiq edilir. Yazan Kazin.az Gəlin ilk sualdan başlayaq. Mətndə nədən söhbət gedmir? A. Şümerlərin riyazi kəşflərindən. Bildiyimiz kimi uşaqlar, mətndə şümerlərin riyazi kəşflərindən söhbət gedir. Şümerlərin günləri hesablamasından söhbət gedir. Lakin Şümer dövlətinin yaranmasından söhbət gedmir. Doğru cavab C variantıdır. Keçin ikinci çalışmaya. Əsas fikir mətni hansı cümləsində ifadə olunmuşdur? Şümerlər kosmosu daha dəqiq tədqiq etmişlər. B. Şümerlər riyaziyyatı say sistemini tətbiq edirlər. Şümerlər astronomiyada daha irəli getmişlər. Bürclərin xəritəsini şümerlər hazırlamışlar və şümer təqvimində il 2 fəsildən ibarət idi. Bildiyimiz kimi burada əsas cümlə şümerlər astronomiyada da irəli getmişlər. Astronomiyada irəli getmək bürclərin xəritəsini şümerlər hazırlamışlar. Daha sonra şümerlər təqvimində 2 fəsildən ibarət olması. Daha sonra kosmosda tədqiq etmişlər. Bunların hamısı şümerlər astronomiyada irəli getmişlər sözlüyü ilə bağlıdır. Doğru cavabımız C variantıdır. Keçən üçün çalışmaya. Mətnin ikinci cümləsində sayılar haqqında səhv fikir hansıdır? Gəl uşaqlar mətnin ikinci cümləsindəki saya baxaq. Mətnin ikinci cümləsindəki say buradadır. Dövrümüzdə istifadə edilən 10 saya əsasında qurulmuş riyazi sistem əvəzinə 60 saya əsasında qurulmuş riyazi sistemdən istifadə ediblər. Bizim ikinci cümləmiz budur. İndi bizdən sizə soruşulur. İkinci cümləsində saylar haqqında. Burada uşaqlar saylar 10 və 60-dır. İndi gəlin 10 və 60 haqqındakı fikirlərə baxaq. İki say işlənmişdir. Bəli, iki say işlənmişdir. Lakin bizə səhvi soruşur. Daha sonra B-yə baxaq. Biri sadə, digəri düzəltmədir. Xeyr. 10, 60. İkisi də sadədir. Ona görə B-ni götürür. Bizdən səhvi soruşur. Doğru cavab B variantıdır. Keçən dönüm çalışma. Mətnində altına xətt çəkilmiş sayı Roma rəqəmi ilə sıra sayı kimi necə ifadə etmək olur? Uşaq, burada mətnində altından xətt çəkilmiş say 74 sözüdür. 74-ə baxaq. 74 Roma rəqəmi ilə sıra sayı kimi necə ifadə etmək olar? Gəlin baxaq. 74. Əvvəlcə L olacaq, çünki 50, X, 60, X oldu 70. Və bu I olmalıdır, bu da V olmalıdır ki, bu da 4 olsun. Bu ikisi bir yerdə. Edəcək necə? Gəlin əvvəlcə bunları. Şəhələ, bu ikisi birlikdə edəcək. 7. Daha sonra isə bu ikisi birlikdə. Gəlin, buna da aydın edək. Bu ikisi isə birlikdə edəcək 4. Deməli, bizim doğru cavabımız
E variantıdır. L, X, X, I və F. Titrenin 5-ci çarşımı. Mətnin sonuncu cümləsindəki say haqqında səhv fikri müəyyən edin. Müəyyən edək uşaqlar. Sonuncu cümləsindəki uşaqlar say nədir? Bəli, sonuncu cümlə burada 5000 ildir. Gəlin 5000 ili haqqında olan səhvi müəyyən edək. Müəyyən miqdar saydır. Bildiyimiz ki, uşaqlar 5000 müəyyən miqdar saydır. Ona görə bunu götürmürük. Quruluş cümləkkəndi 5. Bəli, 5 və 1. Abunə olmağı unutmayın. Gələn dərslərdə görüşənə dək.